Adliye Nazirliyi Gayriadiyat və Notariat Baş İdarəsinin rəisi Məhvəlî Məhman Sultanov vəzifəsinə növbəsindən gələ bilmir. Gürcüstanda kazinoda hansı idarə rəisinin görüntüləri yayımlandı? Belə bir başlıqlı xəbərlə gündəlik bakukom saytı ideyalı bir məlumat paylaşıb. Məlumatda qeyd olunur ki, ötən sayımızda dövlət notariusları və onların rəhbərləri haqqında reportaj hazırlamışıq. Biz elə bilərdik ki, bu sahədə baş verən öz başnalıqlardan notariuslara rəhbərlik edən şəxslərin xəbəri yoxdur. Hətta məlumatda Ədliyyə Nazirliyinin bu məsələyə cavabdeh olan şəxslərinə müraciət dolunmuşdu. Müraciət də olduğu kimi yayımlamışıq. Həmin müraciətdə isə belə deyildirdi. Biz inanırıq ki, Nazirə cənab Fikrat Məmmədov, Ədliyyə Nazirliyi Qeydiyyat və Notariat Baş İdarəsinin rəisi İlqarım Məmmədov, Ədliyyə Nazirliyi Qeydiyyat və Notariat Baş İdarəsinin rəis müavini Mehman Sultanov bu məsələlərə ciddi yanaşaraq bütün günahkarların cəzalandırılması üçün müvafiq addımlar atacaqlar. Zərər çəkmişin hüquqları tam müdafiə olunacaq əndəmə hər bir notarius gördüyü qeyri-qanuni işə görə özündən yuxarı rəhbərlə hesabat verilmiş. Bu hesabatlarda görüləcək işlərin miqyası bildirilmiş. Həm də o da açıq-aşkar göstərilmiş ki, hansı əməliyyat aparılacaq, hansı qanun pozuntuları olacaq və bu qanun pozuntularının üzərini Mehman Sultanov necə ört-basdır edəcək. Ötən məlumatımızda onda bildirmişdik ki, binada yerləşən 31 saylı dövlət notariusunun rəisi Ramiz Hümmətdovla Yevlaq şəhərində yerləşən Dövlət notariusun rəhbəri Elxan Hüseynovun arasında əvvəlcədən razılıq məolub və bu şəxslər gecə saatlarında xaricdə yaşayan, Azərbaycanda olmayan vətəndaşın adına etibarla məveriblər. Onu da bildirmişdi ki, bu məsələ Ədliyan Nazirliyinin Notariat İdarəsinin rəisi İlqar Məmmədovla Mehman Sultanovun nəzarətində olacaq və araşdırılacaq. Bizə də onu da bildirmişdi ki, Ramiz Ümməтов və Elxan Hüseynov Ədliyan Nazirliyində kimlərəsə arxayin olmasınlar, belə qeyri-qanuni işlərə imza atmasınlar. Bəli, mətbuatda zaman-zaman Ramiz Ümməтовun gördüyü qeyri-qanuni işlər haqqında məlumat verilib. O da bildirilib ki, Ramiz Ümməтов Məmmədli qəsəbəsində qeyri-qanuni yol gəldi. Geniş torpaq sahəsində saldığı fərdi yaşayış evləri kompleksini qəsəbədə görə nümayəndəsinin müavin vəzifəsində işləyən qardaşı oğlu İlkin Ümmətdovun adına rəsmiləşdirilib. Hələ bunlar harasıdır? Ramiz Ümmətdovun elə əməlləri var ki, oxuyanda adam dəhşətə gəlir. Bu adam vətəndaşın adına olan qanuni avtomobili onun razılığı və imzası olmadan başqasına satıb. Bu əsl möcüzədir. Bilirsiniz, Ramiz Ümmətdov Mehman Sultanova arxa hain olmasa heç bir addım atmaz. Bu şansı Ramiz Ümmətdov və Mehman Sultanov verir. Hətta mətbuatda qeyd olunur ki, Mehman Sultanov xarici səfərlərə Ramiz Hümmetovla gedir. Ramiz Hümmetov Mehman Sultanov haqqında elə bilgilərə malikdir ki, Sultanov idarə rəisinin məuvini olaraq ona heç nə deyə bilmir. Əlbəttə Hümmetovun Sultanovla bağlı məlumatları o qədər çoxdur ki, o hər zaman notarius rəisinin qarşısında susur. Bilmirik bu bilgiler nədən ibarətdir, amma daşdan keçən bir məsələdir. Deyirlər, Mehman müəllim xarici ölkəyə, xüsusən də Gürcüstanə gedərkən dərhal şəhər kənarında olan restoranlara axtarır. Amma biz başa düşürük ki, şəhər kənarında olan restoranlarda ümumilikdə kazino deyirlər. Biz demirik ha, Mehman Sultanov gözünü kazinoda keçirir. Sadəcə olaraq deyirik ki, kazinoya gedir. Bu bizim üçün maraqlı deyil. Mehman Sultanov kazinoya getdi, orada hansısa bir addım atdı ya atmadı. Bu bizim mövzumuz deyil. Bizim üçün maraqlı olan məsələ odur ki, Mehman Sultanov təbəcirində olan işçilərinə nəzarət edə bilmir. Yəqin bu da onunla əlaqədardır ki, Sultanov artıq yaşlaşıb, təqaüd vaxtıdır. Onu da xatırladaq ki, Hümmetov, İlyas İsmail və kadrdır və onun xeyr duası ilə vəzfəyə gəlib. Deyirlər Məhman Sultanov bəz saytlarda özü haqqında palaz-palaz tərifli yazılar da yazdırır. Görəsən xeyir, deyilmi? Səsləndirilərlə ideyalarla bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırdır.